Tanınmış meyxanaçı Pərviz Bülbülə xarici görünüşündə dəyişiklik edib. Qalan News xəbər verir ki, o bir müddət əvvəl tökülən saçlarını əkdirərək bərpa edib. Pərvizin yeni görüntüsünü müğənni Damla Instagram səhifəsində paylaşıb, o şəkilə şərh yazaraq Bülbülə ilə mərcə girdiyini qeyd edib. Dostlar, aramızda kiçik bir mərc var. Kimin profilində bu şəkilə 24 saat ərzində çox like gəlsə, o qalibdir. Əgər Pərviz utsa, onun yeni saçlarının xərcini mən ödəyəcəm. Pərviz isə Damlanın qalib olacağı halda yeni mahnısının sözlərini yazacağını deyib. Qeyd edək ki, sözü gedən şəkil Damlanın səhifəsində 35 min, meyxana ifaçısında isə 30 min like toplayıb.